Salam, xoş gəldik. Mənzilinizi qabiyon maşınsız təsəvvür etmək olar. Lakin qabiyon maşını ilə daha da gözəldir. Elə bunu nəzərə alaraq, bugün sizlərə qabiyon maşın modelini təqdim edəcəyəm. Qonağımız isə gördüyünüz Midea'nın WQP12 modelidir. Geniş 14 person tutum LED display və 8 proqram sayı qabiyonu olduqca rahat edəcək. 8 proqram sayının əsas proqramlardan avto yuma, intensiv yuma, timer, tez yuma və ən əsası xrustal qablar üçün yuma rejimi vardır. Bir sözlə, bütün qablarınızı Midea'ya etibar edə bilərsiniz. Gördüyünüz iki düyməni sıxıb saxlasaz idarə etmə bloka düşəcək və uşaqların müdaxiləsi sizi narahat etməyəcək. Galaxy.az saytı bu modeli bir sifarişə sizin mənzilinizə çatdırılmasını təmin edir. Əlbəttə ki, bir zəmanət ilə. Hələlik.